oğlum vətən müharibəsi zamanı şəhid olmuşdur. 5 aydır cənab prezident. 5 aydır məni süründürürlər. Bir şəhid atası olaraq şəhidimin haqqını yeyirlər. Kanalımıza Yevlax rayon Rüstəmli kənd sakini şəhid atası Qafqaz Ağayı və digər şəhid ailələri və qazilər müraciət edərək bildirir ki, Prezident İlham Əliyev şəhid ailələrinə və qazilərə torpaq sahəsi ayırıb və Qara Məmmədli bələdiyyəsinin sədri İkram Məmmədovun o torpaqları vermək fikrində olmadığını deyirlər. Şikayətçilər 100 hektarlara torpaq sahələrinin olduğunu, lakin o sahələrin qeyri sakinlərə satıldığını, onlara səvvədlər verildiyini, lakin hələ də əməl etmədiklərini deyirlər. Şikayətçilər ölkə başçısı İlham Əliyevə müraciət edərək kömək istəyirlər. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Ağayev Qafqaz Safverdioğlu, Yevlax rayonu Rüstəmli kənd sakini. Mənim müraciətim prezidentimiz cənab İlham Əliyevədir. Müraciətim bundan ibarətdir ki, oğlum vətən müharibəsi zamanı şəhid olmuşdur. Bununla bağlı da prezidentimiz cənab İlham Əliyev şəhid ailələrinə və qazilərə torpaq sahəsi ayırmışdır. Bizim Yevlax rayonu kənd Rüstəmli Qara Məmmədli kənd bələdiyyəsinin sədri İkram Məmmədov bu torpağı verməkdə belə deyək, incidir. Vermək fikri yoxdur mu? Ya və yaxud da nədirsə vermək fikri yoxdur. Torpaq haradasa 100 hektarlara yaxın torpaq var. Həmin torpaqlar da qeyri şəxs və şəxslərə satılıbdır. Bizə də o torpağı vermək fikri yoxdur. Bax, bu gördüyünüz bu şəhid qardaşlarımız və şəhid atasıdır. Eyni bir, yəni qazilərimizdir. Eyni məsələyə görə... Hamımızın problemi eynidir. Bəli, hamımızın problemi eynidir. Buna görə də gəlmişik, möhtərəm prezident. Sizdən xahiş edirik, bizim bu problemimiz həll olunsun. Aidiyyəti qurumlara tapşırıq verəsiniz. Bizim bu problemimiz həll olunsun. Yevlax rayon icra hakimiyyətində olmuşam dəfələrlə demək olar, bəlkə 5 aydır. Gedib gəlirəm, süründürürlər. Bugün verəcəyik, sabah verəcəyik, bugün verəcəyik, sabah verəcəyik. Beləliklə də nəticəsi tapılmır. Yoxdur, həlli tapılmır. Yevlax rayon icra hakimiyyəti cənab başçısı qəbul edir? Xeyr, xeyr. Başçının qəbuluna girmək mümkün deyil. Yəni, imkan verməyiblər. Dəfələrlə demişim, başçı ilə görüşmək istəyirəm, imkan verməyiblər. Bununla bağlı Azərbaycan Respublikasının cənab prezidentimiz İlham Əliyevə müraciət edirəm. Bu məsələ ilə bağlı aidiyyəti qurumlara tapşırıq verilsin, bu məsələ həllini tapsın. Şu kətlərdə və başqa kətlərdə alanlar var, verilibdir. Verilib. Sadəcə sizin kətdə olmuyor. Hal-hazır bizim kətdə bu torpaqlar verilmir. Verilmir. Ona görə də ki, verilmir ki, verilmir ki, müəyyən şəxslər, şəxslər tərəfindən o torpaqlar icarəyə alınır. Kənd icra nümayəndəsi, bələdiyyəsi nə deyir? Bunlar bağlı xəbər var, yoxsa yox? Xəbərlər var, niyə yoxdur ki? Hamısı bilir, hamısı bilir. Ha vaxt deyirsən, deyir, bugün nə olacaq, sabah veriləcək, bugün veriləcək. Təsəvvür edin, 5 aydır, 5 aydır cənab prezident, 5 aydır məni süründürürlər. Bir şəhid atası olaraq şəhidimin haqqını yeyirlər. Xahiş edirəm sizdən, imkan verməyəsiniz, şəhidimin haqqını yesinlər. Bu yaxınlarda Yevlax rayon icra hakimiyyətində olmuşuq, bütün qazilər getmişik. İcra başçısı bizi qəbul eləməyib, birinci mavini Allah verdi müəllim qəbul eləyib. O da yenə həminki vədlər, yalan sözlər. Aldadılıb ki, katastrof gəlir, iki həftə bundan qabaq bizi aldadıblar ki, sabah verilir. Kadastr gəlib aparılacaq. Yəni, dəfələrlə olmuşuq, qazilər, şəhid atası, hamımız bir yerdə getmişik, bizi ancaq elə o Allah verdi, məlum qəbul eləyib, ancaq hər dəfə də alladıblar. Bizi torpaq, mən Kərim Obeyzamın Qəzənfəroğlu, Rüstəmli kənd sakini, 2-ci qrup Qarabağəlli. Batçısı da qəbul eləməyib? Batçı yox, olmuşuq, bax bu qazilər, şəhid atası da olub, olmuşuq, bizi qəbul eləməyib, aşağıda zalda gözlədiblər, Allah verdi, məlum qəbul eləyib. Həmişə kimi yalan vədlər, alladılar, zəhdə vururuq, götürmürlər, götürəndə də sabah verilir, bürsün verilir, hər dəfə də bizi alladılar. Allah verdi məlum seni bağışlayın. Yevlaxların icra birinci mavində, hə? Birinci mavində. Yəni, İkram müəllim də onun kimi. Hər dəfə də bizi alladılar. Biz xahiş edirik ki, bizə ayrılan torpaqları gəlsin, verilsin. Biz də ondan istifadə edək, aləmimizi, uşağımızı saxlayaq.